vətəndaşlarımız nəzərə almalıdırlar ki, həftə sonları tam qapanış olacaqdır. Burada əksər ticarət, demək olar ki, bütün ticarət obyektlərinin, o cümlədən ərzaq mağazalarının, marketlərinin, apteklər müzakirə olunur, bəlkə növbətçi apteklər şəklində oldu. Digər bütün sahələrin tam qapanması nəzərdə tutulur. Bundan əlaqədar olaraq da həftənin cümə axşamı və cümə günlərində vətəndaşlarımız heç bir təşvişə düşmədən həftə sonu 2 gün üçün, cəmi 2 gün olacaqdır qapanış, zəruri ərzaq və digər ehtiyaclarını təmin etməlidirlər. Burada düşünürük ki, kifayət qədər irəlidə vaxtımız var. Təşvişə düşməyə, hər hansı bir ajiyataj yaratmağa heç bir səbəb və ehtiyac yoxdur. Vətəndaşlarımız irəlidəki 2 gün ərzində marketlərimizin 24 saat çalışanları var, gec saatlara qədər çalışanları var.